Bu maraqlı hadisə Salyan rayonunun Şorsulu kəndində baş verib. Sahibsiz itlərdən xilas olmaq üçün elektrik dirəyinə dırmaşan pişik bir gündən çox aç, sus, köməksiz vəziyyətdə qalıb. Heyvanın xilası üçün Salyan elektrik şəbəkəsinin Şorsulu kəndi üzrə elektriki Həsən Hüseynov hadisə yerinə çağırılıb. Təhlükəsizliyi təmin etmək məqsədilə əvvəlcə elektrik verilişi dayandırılıb, sonra elektrik dirəyə çıxıb pişiyi heç bir xəsarət yetirmədən aşağı düşürüb. Xilas olunan pişik küçəyə buraxılıb. Arif Balakişiyev, Ümid TV, Salyan.